Xocalı faciəsinin şahidi Dürdanə Ağayeva 4 ildir xərçəng xəstəliyindən əziyyət çəkir. Hazırda onun vəziyyəti daha da ağırlaşıb. Artıq gəzə bilmirəm, ayaqlarım əsir, 3 gün əvvəl komaya düşdüm. Neçə saat özümə gələ bilməmişəm, ağrılarım çox olur, nevroloji problemlərim də var. Komaya düşməyim bununla əlaqədardır, danışmağa da çətinlik çəkirəm. Halbuki mən 17 yaşından telefonçu işləyirdim, dilimə dil çatdırmaq olmurdu. 8 gün əsirlikdə qalan Xocalı sakini xəstəliyinin Qarabağda çəkdiyi əziyyətlərin, qorxunun, həyəcanın nəticələri olduğunu deyib. Çox əziyyətlər çəkmişəm, mən orada çox işgəncələr gördüm. 20 yaşlı qız düşmən qabağında qorxu yaşamasın, nə etsin? Mən əsir düşməsəydim, bəlkə də bu qədər xəstəlik daşımazdım. Şəkər xəstəsiyəm, onurğamda 2 kilo dəmir var, hamısı da Qarabağın ermənilərin işgəncələrinin fəsadlarıdır. Ölümdən qorxmadığını deyən Dürdanə Ağayeva qızının anasız qalmasından narahat olduğunu söyləyib. Ölüm haqdır, bir gün gələn, bir gün gedəcək. Bircə şeydən qorxuram, övladımın tək qalmağından. Ləmanım anasız qalmasın, balamın məndən başqa heç kimi yoxdur. Onu mənsiz təsəvvür edə bilmirəm. Özümün yaşayıb yaşamamağım məni heç maraqlandırmır, amma övladıma görə narahat oluram. Mən hər dəfə pis hala düşəndə onun göz yaşlarına dözə bilmirəm.